Mən ilk növbədə öz iş yoldaşlarımı təbrik edirəm. Neçə belə illərə çıxsınlar. Birinci növbədə can sağlığı ilə, daha sonra elmi nailiyyətlər əldə etməklə. Bütün Azərbaycan xalqını da həmrəylik günü ilə təbrik edirəm. Hamınızın bayramını təbrik edirəm. Yeni il hamınıza sevinç, xoşbəxtlik, can sağlığı gətirsin. Yeni uğurlar. Əlbəttə ki, biz istəyirik hamımızın necə deyərlər, əhval ruhiyyəmiz yaxşı olsun və hamının arzuları yerinə yetsin. Əsas məsələ. Bakıdan gələn yeni il münasibəti ilə bütün informasiya texnologiyaları üçün əməkdaşlarının hamısını, onların ailələrini, yaxınlarını, əzizlərini bu münasibətlə təbrik edirəm. İlk növbədə can sağlığı, xoşbəxtlik, ailə saadəti və yeni ildə yeni uğurlar, nailiyyətlər arzulayıram. İnformasiya texnologiyaları üçün bütün əməkdaşlarını bu bayramlar münasibəti ilə təbrik edirəm. Hamının bayramını təbrik edirəm. Hamınıza bol-bol uğurlar və çoxlu innovasiyalar arzu edirəm. Bütün Azərbaycan Respublikasına, institutumuzun əməkdaşlarına can sağlığı, uzun ömür arzulayıram. Qoy bu 2014-cü ili bütün hamı üçün düşərli olsun. Həm ölkəmiz üçün, həm institutumuz üçün, həm əməkdaşlarımız üçün. Belə unudulmaz bir il olsun. Mən bütün institutun əməkdaşlarını təbrik edirəm. Uğurlar. Mən bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm, həm həmrəylik günü münasibətindən, həm də yeni il münasibətindən. Arzu edirəm ki, elimiz daha da inkişaf eləsin, Qarabağ torpaqlarımızı alaq, azadlıq üçün əmin olmaq olsun. Təşəkkür edirəm. Gəl barışaq yeni il axşamı, gəl barışaq yeni il axşamı. Deməli, hamını təbrik edirəm, neçə bir illərə çıxaq, hamı bir yerdə. Bütün kollektivə həmişə bir mehriban, bir-birinin sözünü deyib eşidən və şən olmağı arzu edirəm. Növbəti ildə bütün uğurlar bizimlə olsun. Arzu edirəm ki, kimin ürəyində nə arzu, istəkləri varsa, indiyə kimi həyata keçməmsə, bu yeni ildə həyata keçirmək imkanı şərait olsa, həmin can sağlığı, ruhu bərəkət, iştahlar, müvəqqət edirlər, əldə edirlər.